Vaxtınız xeyir. Saatlar təhsil göstərir. Sizin təhsil bələdçiniz Quzadə Nərgizdir. Əziz tələbə dostlarım, sizlərin görüşünüzə Doğma Universitetimizdən gəlirik. Düz bir il əvvəl bu qapıdan çıxıb, gülə-gülə, qayğısızca evlərimizə yollandıq. O zamandan çox şeylər dəyişdi. Pandemiya, onlayn təhsil, vətən müharibəsi, böyük səfər. Amma bütün bunların fövqündə Azərbaycan dövləti, xalqı və ən əsası Azərbaycan gənci tam yeni keyfiyyət səviyyəsinə yüksəldi. Nədən təhsil alsaq da, bu dəhlizlər boş olsa da, Azərbaycan Dövlət Pedagoji Universiteti öz tələbələri ilə dəyişən dövrün tələblərinə uyğun formada ünsiyyət qurmaq baxımından nümunələrdən birini yaradıb. Hər bir tələbə, elə mən də istənilən vaxt universitetimizlə onlayn əlaqə yarada bilirəm. Tələbələrdən biri də bugün ilk veriliş ilə qarşınıza çıxan çoxdan gözlədiyiniz Atbu TV-dir. Beləliklə, efirdə təhsil saatıdır. Bugün sizler için üniversitede tähsile dair baş veren en son yenilikleri tähliyel edecek, sizi maraqlandıran bütün suallara cevap tapmağa çalışacağız. Verilişimizin ilk konuqları isə Atbu'nun sosial ve humanitar meseleleri üzrə prorektoru Profesör Fikret Rızayev ve tədris işleri üzrə prorektoru Dosent Eldar Aslanovdur. Başladık. Fikret müəllim ve Eldar müəllim, hoş gördük. Sizi bütün tələbələr adından salamlayıram. Təklifimizi qəbul edib ilk qonağımız olduğunuz üçün təşəkkür edirik. Fikret müəllim, 100 ilin elm məbədi, pandemiya, onlayn təhsil, vətən müharibəsi, parlaq zəfər. Bu kombinasiyada bugün Atbu necə görünür? Çox təəssüf ki, bugün pandemiya dövründə ADPU biraz belə xoş görünmür. Çünki universitetə həyat verən, universiteti canlandıran tələbələrdir. Universitetin ümumiyyətlə missiyası mütəxəssis hazırlamaq, bu gəncləri universitetdə canlı formada təhsil vermək, ictimai fəallığını artırmaq, tədbirlər keçirmək, görüşlər keçirmək və s. Və inanın ki, biz hamımız dəhlizlərə çıxanda öyrənmişdik ki, dəhlizlərimiz dolu olur tələbələrlə, tələbələrin gülməyinin səsi bizi sevindirirdi, tələbələrin bizi saxlayıb sual verməyi, danışdırmağı sevinirdi. Biz özümüz çox sevirik bu tələbələrlə ünsiyyəti. Ancaq bugün pandemiya şəraitində belə canlı görüşlər yoxdur, universitet sanki adama belə yaxşı təsir eləmir. Ancaq bundan yanaşı, əgər pandemiyadan söz düşdüsə, elə bəri başdan deyim ki, Azərbaycan Dövlət Pedagoji Universiteti bu qəflətən baş verən hadisələrdən üzü ağ çıxdı. Çünki çox qısa müddətdə distant təhsilə keçdik, problemlərimiz çox idi, ancaq yenə də həm təhsil yoluna düşdü, onlayn rejimdə müxtəlif platformalardan istifadə edərək və digər görüşlərimiz onlayn formada başladıq fəaliyyət göstərməyə, həm ictimai hadisələr, həm görüşlər, müxtəlif səbkidə işlər görülürdü. Sözsüz ki, bugün çox arzulayırıq ki, universitetin tələbələri qayıtsın auditoriyalara, dəhlizlərə. Bizim akt zalımız artıq oda darıxıbdır, tələbələr olmur orada. Biz hamımız çox şad olardıq, yenidən tələbələr universitetə qayıtsın. Bizi iş otağınıza qəbul edirsiniz. Biz bilirik ki, bu bir il ərzində biz evimizdə olan zamanda sizlər biz tədrisi davam etdirək deyə daim iş başında olmuşsunuz. Yolğun deyilsiniz. Bu dövrü bir neçə cümlə ilə necə ifadə edərsiniz, Eldar müəllim? Təşəkkür edirəm. İlk öncə bizi bir şərəfləndirir. İlk bizim YouTube kanalına Fikret müəllimi məni seçdiyiniz üçün təşəkkür edirəm. Uğurlar arzulayıram bizim tələblərimizin belə bir kanalına və çox təqdirə layiq hesab edirəm ki, tələblərimizlə ünsiyyətimizin kommunikasiyanda da təkmilləşməsinə bu çox gözəl bir töhfədir. Sualınıza cavab verəndə açıqın deyim ki, çox ziddiyyətli əhval-ruhiyyə deyək, yorğunluq olmadığını desək qeyri-səmimi olar, amma
baxmayaraq ki, proses, həm tədris prosesi, həm dərs prosesi, onun idarə olunması əsas etibarilə onlayn gedir. Bu, özü ilə bərabər çoxlu çətinliklər, suallar və məqamlar ortalığa çıxardır. Artıq biz 3-cü semestrdir ki, tədris prosesini onlayn təşkil etmək məcburiyyətindəyik. Dünyanın 191 ölkəsində məktəblər, universitetlər bağlıdır və onlar hamı bu həyatı, bu prosesi yaşayırıb. Amma ona baxmayaraq, Fikrət müəllim də qeyd elədi, biz anlayırıq ki, bu bizim taleyimizə yazılmış bir haldır və biz bunu üzü açıq, uğurla tamamlamalıyıq. Biz anlayırıq ki, baxmayaraq ki, bizim işimiz, gündəlik fəaliyyətimiz bu vəziyyətdə, bu rejimdə çoxlu çətinliklər yaradır, amma tələbələrimizə təhsil almaq arzusunda olan gənclərimizə biz lazım olan mümkün şərait yaratmalıyıq ki, onlar təhsillərini davam elətdirsinlər, tədris prosesində davamlılıq pozulmasın. Bu öz-özlüyündə çoxlu müxtəlif sosial-psixoloji problemlər də yaradır, kommunikasiyada çətinliklər yaradır. Sözsüz ki, gənclərin bir çoxu auditoriyada öz müəllimlərindən, öz fakültələrində, öz fakültələrinin nümayəndələrindən məlumat aldıqları kimi indi məlumatı ala bilmirlər. Bu daha çox tutorlar, bizim ictimaiyyət əlaqələr, universitetimizin ictimaiyyət əlaqələr şöbəsi vasitəsilə gedir və bu tip bugünkü sizin ilk qonağınızıq. Bu YouTube-da belə bir universitet kanalının olması da bu zərurətdən ortalığa çıxır ki, tələbələrimiz universitetin rəsmlərindən, universitetdə sırf tələbə işləri ilə məşğul olan tələbələrin həm tədris, həm sosial, həm digər fəaliyyətlərini tənzimləyən məsul şəxslərdən birbaşa öz suallarına cavab ala bilsinlər və tələbələrdə tədris prosesi ilə bağlı, tələbə fəaliyyəti ilə bağlı, müxtəlif sənədləri, təhsilləri ilə bağlı, sənədləri əldə etməklə bağlı dolğun, dəqiq fikir formalaşsın və təbii ki, təhsil xidmətlərində də bunun nəticəsində keyfiyyət daha da yüksəlsin. Əks təqdirdə çox çətin olar. Sosial media, mətbuat bu məsələdə müəyyən qədər bizə köməkli edir. Amma həmçinin də özünlə bərabər də müəyyən qədər çirkli məlumatları da sosial media da hansısa bir tələbənin yazdığı bir şərh və ya bir xəbər tələbələrdə bir çaşqınlıq da yarada bilir. Amma ümumilikdə deyə bilərəm ki, bu yorğunluq xoş bir yorğunluqdur. Əgər biz günün sonunda baxmayaraq ki, məsəl üçün 19-20-ci tədris ilinin son semestrini biz onlayn başa vurduq, amma bizim keçən ilki tələbələrimizin, yəni keçən ilki daha doğrusu məzunlarımızın əmək bazarında nailiyyətləri, onların müəllimlər işə qəbul imtihanlarındakı müsbət nəticələri, onların magistraturaya qəbuldakı uğurlu nəticələri, məzun olan bəzi tələbələrimizin Vətən müharibəsində qəhrəmanlığı bizi sevindirir və o bütün yorğunluğumuzu bir anlıq da olsa yuyub aparır. Fikrət müəllim, Vətən müharibəsində iştirak edən bu tələbələrə və məzunlar haqqında ətraflı danışa bilərsinizmi? Bilirsiniz, çox maraqlı sualdır, vacib sualdır, yerli sualdır, amma yerinə düşən sualdır, amma bu mövzuda saatlarla danışmaq olar. Bizim 2-ci Qarabağ müharibəsində, necə ki, elə 1-ci Qarabağ müharibəsində olan kimi həm məzunlarımız, həm tələbələrimiz iştirak edirlər. Çox təəssüf ki, iştirakçıların arasında 11 şəhidimiz var. 11 şəhid deyəndə mən həm Bakıda təhsil alan, həm bizim filiallarda və pedagoji kollecdə təhsil alanları nəzərdə tuturam. 11 şəhidimiz var. Bizim bunların qarşısında borcumuz çoxdur. Mənəvi borcumuz çoxdur. Biz bunlarla bağlı müxtəlif video çarxlar hazırlayırıq, materiallar dərc eləyirik. Qazetimizdə materiallar veririk, daimi biz bunları yada salmalıyıq. Bir nümunə kimi deyə bilərəm ki, bu günlərdə universitetin bir nümayəndə heyəti Zərdaba getmişdi. Bizim Ağcabədi filialının bir məzunu qəhrəmancasına şəhid olmuşdu. Onun ailəsində bir
xoş hadisi ilk evladı dünyaya gelmişti ve biz çok şad olduk. O onun ilk yegane uşağı, ilk Nure adında bir kız dünyaya gelmişti. Allah onu xoşbaxt eləsin. Müəyyən söhbətlər olub, hədiyələr göndərmişdik və bildirmişdik ki, bu uşaq həmişə bizim diqqətimizdə olacaq. O ki qaldı, ümumiyyətlə bizim tələbələrin, məzunların müharibədə iştirakını bilirsiniz, həmişə yaşlı nəsil gənclərdən narazı olur. Ancaq mən neçə vaxtı deyirəm ki, 2-ci Qarabağ müharibəsi göstərdi ki, bizim çox gözəl gənclərimiz var. Vətənpərvər, iqid, intellektual nöqteyi nəzərdən çox hazırlıqlı. Və mən mühtərəm prezidentin bir görüşdə dediyi bir sözə çox diqqət yetirdim. Təsəvvür eləyin ki, 2-ci Qarabağ müharibəsində Azərbaycan ordusundan bir dənə fərari olmamışdı. Halbuki biz bilirik ki, erməni qoşunlarında nə qədər fərarilik var idi. Bu fərari olmamağın əslində faktı çox dəyərli bir faktı. Bu deməkdir ki, bizim gənclərin yaxşı müəllimləri olur. Bu əskərləri hazırlayan, həyata hazırlayan, bunlara tərbiyə verən valideynləri, müəllimləri çox gözəl fəaliyyət göstəriblər ki, bizim məzunlar, bizim tələbələr müharibədə qəhrəmancasına iştirak ediblər və onların səyi nəticəsində sözsüz ki, dövlətin, baş komandanın səyləri nəticəsində biz itirilmiş torpaqlara nəzarəti bərpa eləyə bilmişik. Bizim müxtəlif planlarımız var şəhidlərin xatirəsini yad eləmək üçün, onlar haqqında bizim tələbələrə danışmaq, müxtəlif materiallar təqdim eləmək, bu həmişə fəaliyyətimizdə yer tutacaq. Bu yaxınlarda Pedagoji Universitetin Elmi Şurası keçirildi. Şuranın qəbul elədiyi qərarlar içərisində tələbələri ən çox maraqlandıran cari semestrdə tədrisin və imtahanların yeni qaydalarla təşkil oldu. Bununla bağlı vacib məqamların təfərrüatlarını izah edə bilərsinizmi? Buyurun. Məmnuniyyətlə. Əslində yeni qaydalar deməyim buna, bizim normal ənənəvi tədrisdə olan qaydalara biz geri döndük. Sual ola bilər ki, nədən bu zərurət ortaya çıxdı? Bilirsiniz ki, keçən ilin yaz semestrində, mart ayının səbitmirəmsə üçündən bizim ali məktəblər, orta məktəblər xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq bağlandı və online təhsilə keçdi. Və o semestr ümumiyyətlə hansı platformada dərslər keçiriləcək, bu prosesi necə tənzimləyəcəyik, ümumiyyətlə bu proses nə qədər çəkəcək, Novruz bayramına tətil etmiş tələbələr düşünürlərdi ki, artıq onlar tətildən gələcəklər, artıq karantin müddəti bitəcək. Biz bunun bu qədər uzun bir proses olacağını, bu qədər çətinliklər yaradacağını görmürdük və bütün cəmiyyət bunu görmürdü və düşünürdük ki, proses normallaşacaq və o semestri biz normal başa vuracağıq. Amma bildiyiniz kimi, təəssüflər ki, bu baş vermədi və pandemiya və xüsusi karantin rejimi daha da sərtləşərək davam etdi. Biz bu vəziyyəti nəzərə alaraq tələbələrimizin böyük əksəriyyətinin regionlardan olduğunu, bir çoxunun internetə çıxışının olmadığını, bir çoxunun buna hazırlıqsız yaxalandığını nəzərə alaraq biz, belə demək mümkündürsə, Universitet Elmi Şurasının qərarı ilə Universitet Rektorunun tövsiyələri əsasında və Təhsil Nazirliyində tövsiyələr bu istiqamətdə idi ki, maksimum tələbələrə kömək edən bir tərzdə proses təşkil edək. Biz heç bir qayıb limiti nəzərdə tutmadıq. Aralıq qiymətləndirmələr bəzi ixtisaslarda, bəzi müəllimlər aparmışdı. Biz aralıq qiymətləndirmələri də şərt olaraq qoymadıq və 100 ballıq final imtahanlarına tələbələrin getməsini təmin etdik. Amma bu tədris ili 2021-ci tədris ilində isə biz sentyabr elmi şuramızda qərar qəbul etdik və Təhsil Nazirliyində distant təhsilin təşkili haqqında təlimatı
qəbul olunmuşdu. Təlimata uyğun biz tədris prosesini başladıq. Microsoft Teams üzərindən artıq müəllimlərimiz təlimlənmişdi. Artıq tələblərimiz bilirdi ki, dərslər onlayn olacaq. Qruplar buna görə yaradılmışdı. Qiymətləndirmə meyarları müəyyənləşmişdi. 50% qayıb limiti, bilirsiniz ki, normal ənənəvi təhsildə bu 25%-dir, 50% qayıb limiti müəyyənləşmişdi. Bir çox tələbələr hətta dərsə interneti olmadığından qoşula bilməyən tələbələrə Tələbə İmkanlar İttifaqımız köməkliyə etmişdi. Amma sevindirici halda ki, biz bu semestrdə də ikinci vətən müharibəsini yaşadıq və bu müharibə dövründə təxminən 45-50 gün internetə çıxış tam məhdudlaşdırılmışdı və müharibənin yaratdığı stres, xüsusilə cəhbəyanı rayonlarda internet hətta semestrin sonuna qədər olmadı. Ona görə də biz arxada qoyduğumuz semestri, yəni bu cari tədris ilinin payız semestrində də yenə yumşaldılmış imtihan və tədris qaydaları ilə davam etdik. Yenə də 100 ballıq final imtihanlar, imtihan tapşırıqları formasında oldu. Və bunun da səbəbi bu müharibə dövrü idi. Müharibə dövründə internetin təhlükəsizlik məqsədləri üçün məhdudlaşdırılması idi. Amma bu semestr artıq biz qalib ölkəyik və yeni tədris ilində biz artıq bütün bu qaydaları demişdi və tələbələr də bilir, dövlətin də müvafiq təlimatları bunu tələb edir. Tələbələrimiz bundan heç bir narazılıq keçirməməlidirlər. Fakültələrimiz, müəllimlərimiz bu məsələdə tələbələrimizə dəstək olacaqlar. Tələbələr 50 balı, yəni 100 ballıq istənilən fəndən 50 balı semestr boyu toplayacaqlar. Ola bilər ki, bizim videomuza baxan tələbə ola bilər ki, düşünür ki, onun hələ bir kollokumu olmuyub, bəs necə olacaq? Biz kollokumların keçirilməsini fakültələrə havalə eləmişik. Fakültələr 1, 2, hətta 3 kollokum istəyərsə keçirə bilər və ya seminar qiymətləndirməsini frontal sorğu formasında Microsoft Teams isə tələblərin verdiyi cavablara görə keçirə bilər və bunun üçün əvvəlcədən vaxt təyin edəcək fakültələr və 30 ballı tələbələr 1 və ya 3 kollokum keçirmək formasında və ya tələbələrlə sual-cavab etmək formasında onlayn ənənəvi qaydada qiymətləndiriləcəklər. 10 bal tələbələrin fəaliyyət balına veriləcək, 10 bal isə tələbələrin davamiyyətinə görə veriləcək. Bu, əsasından tələbələrimiz 50 ballıq aralıq qiymətləndirmələrindən sonra yekun 50 balı toplamaq üçün yayda, yay imtihan sesiyasında iştirak edəcəklər. Bu imtihanlar da biz hələ bununla bağlı qərar qəbul etməmişik, amma Elmi Şura tövsiyə edib ki, biz tələbələrə və müəllimlərə bunu bildirək ki, tələbələrimiz arzu edirik ki, hazırlaşsınlar Microsoft Teams üzərindən onlayn üzbəyiz sinxron imtihana. Yəni, sinxron imtihan dediyimiz imtihan günü olacaq. Tələbələr əvvəlcədən materiallar təbii ki, dərslərdə müəllimlər tərəfindən verilib. Tələbələr artıq həmən fəndən imtihana düşəcək sualları bilir və tələbələr ekranda özləri istədikləri bir boksu, kutunu seçməklə biletlərini müəyyənləşdirəcəklər. Müəyyənləşəcək ki, deyək ki, bir hansısa tələbəyə 5 nömrəli bilet düşüb. O biletdə suallar ekranda görünəcək və tələbələr növbə ilə o imtihanda o suallara, müəllimlərinə o suallara cavabları danışacaqlar. Bütün bu imtihan prosesi Microsoft Teams isə yazılacaq ki, hansısa bir halda, hansısa tələbələrimizin öz qiymətləndirmələrindən narazılı olsa, bu apellyasiya prosesində də təmizlənsin. Bax, bu ümumən imtihanlarımız bu formada keçiriləcək və bu biz arzuluruq və inanırıq ki, növbəti tədris ili biz ənənəvi təhsilə qayıdacağıq, artıq tələbələrimiz isə tədricən bu tələblərə özlərini uyğunlaşdırmalıdırlar və hansısa tələbə, hansısa imtihana qoşula bilməyəcəksə, müvafiq qaydalar da onu tənzimləyir ki, o tələbələr ərzə ilə müraciət edib, başqa bir gün müəyyən ediləcək o tələbələr üçün ki, o tələbələr həmən imtihanları versinlər. Hansı ki, ənənəvi qaydada da imtihanlarımızda belə olurdu. Deyək ki, biz burada yazılı imtihanlar keçirəndə, hansı tələbələr səhətində problem olurdu, ailəsində bir hadisə olurdu və tələbə həmən gün imtihana gələ bilmirdi. Biz o tələbələrin müraciəti əsasında imtihan sesiyasının sonunda həmən tələbələrə həmən fəndən imtihan təşkil edirdik və qiymətləndirmə aparılırdı. Bax, ümumən imtihan sesiyasıyla bağlı baxışlarımız bundan ibarətdir. Hal-hazırda cari qiymətləndirmələr və tədris prosesi gedir. Bəzi fakültələrdə və ya ixtisaslarda, kurslarda artıq tələblərin 1-2 qiymətləri var.
konkret fənlər üzrə cavablarını veriblər, hansısa tapşırıqları icra ediblər. Bəzi səbəblərin bəlkə yoxdur, amma onların qabaqda, ən azından indi mart ayında qabaqda Novruz bayramı gəlir bir neçə gündən sonra, bir həftədən sonra. Amma aprel-may ayları olacaq ki, təxminən 2 ay ərzində onlar öz nəticələrini həmən fənlər üzrə yaxşılaşdıracaqlar, kollokiumlara hazırlaşacaqlar. Müəllimlər burada kollokiumun formatını seçməkdən müstəqildirlər. Onu frontal sorğu formasında yenə təkrar edirəm ki, keçirə də bilərlər. Hansısa tapşırıq verə bilərlər. Tələbələr həmən tapşırıqları hazırlayıb bu deyək ki, sərbəst mövzu ola bilər, hansısa bir proyekt ola bilər. Tələbələr tərəfindən işlənilib müəllimlərinə təqdim oluna bilər və müəllimlər həmən tələbələri 10 bal, 15 bal və ya tamamilə 30 ballıq da qiymətləndirə bilərlər. Biz bu karantin rejimi dövründə bu məsələlərdə müəllimlərimizin daha həssas davranacağına inanıram və tələblərimizin bu ilə bağlı hansısa sualları, hansısa bir onları düşündürən, narahat eləyən məqamlar olarsa, öz tutorlarına müraciət edə bilərlər, öz fakültələrinə müraciət edə bilərlər, hətta bizə də bizim sosial media hesablarımız üzərindən, universitetimizin sosial media hesabları üzərindən, bizim Facebook, Twitter və digər sosial media mərciklərinə müraciət edərək öz suallarına da cavab tapa bilərlər. Pedagoji Universitet 100 illiyinə bir çox yeniliklərlə başladı. Fikrət müəllim, istərdik bu istiqamətdə görülən və planlaşdırılan işlərdən qısaca danışasınız. Çox sağ olun, çox maraqlı sualdır. Bildiyiniz kimi 1921-ci ildə təsis olunan universitetin bu il 100 ili tamam olur. Biz hazırlıq işinə çoxdan başlamışdıq. Təəssüf ki, yenə pandemiya bəzi planlarımızı pozdu. Hal-hazırda nəzərdə tutulan işlər çoxdur. Bəzi işlər artıq başlayıb. Tutaq ki, bizim son aylarda yeni qəzetimiz dərc olunur. Bizim Instagram, Telegram, Twitter, YouTube kanalımız fəaliyyətlərdir. Bu, tələbələrlə, müəllimlərlə ünsiyyət qurmaq üçün çox yaxşı müasir texnologiyalardır. Və əslində bu vasitələrdən istifadə edərək universitetin fəaliyyətini daha da təkmilləşdiririk. Bu da elə bizim 100 illiklə bağlı gördüyümüz işlərdən bəziləridir. Gələcək planlarımız çoxdur, ancaq bunu yenə də sanki iki variant daha düşünürük. Biri odur ki, müəyyən işlər onsuz da görüləcək, pandemiya, karantin rejimi davam etsə də, etməsə də çap işləri var. Bəzi çap işləri çox maraqlıdır. Universitetin 100 illiyinə həsr olunan böyük bir kitab hazırlanır. Universitetin bəzi kitablar, nəşrlər artıq çap olunubdur. Bu, universitetin rektorları kitabıdır və digər kitablardır. Amma nəzərdə tutmuşuq ki, universitetin məzunları olan qəhrəman şəhidlərimiz, müharibə iştirakçılarımız həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ bağlı o şəhidlər haqqında, qəhrəmanlar haqqında bir kitab hazırlayaq, bu iş gedir və inşallah çap olunacaq bu material. Digər maraqlı nəşrlərdən Azərbaycan Dövlət Pedagoji Universitetinin professorları haqqında kitab hazırlanır. Bundan başqa müxtəlif çap işləri nəzərdə tutulub, o cümlədən tanınmış məzunlarımız haqqında. Bildiyiniz kimi, bu 100 ilə universitet 180 minlə artıq pedagoji kadrları yetişdirmişdir və bunların içində müxtəlif elm sahəsində, təhsil sahəsində, dövlət xidmətində tanınmış insanlar var. O cümlədən Milli Elmlər Akademiyasının 3 prezidenti bizim məzunumuzdur və s. İndi çox danışmalılar məzunlarımız haqqında. Bunların içində həqiqətən ölkəyə mədəniyyət, elm, təhsil sahəsində töhfə verən insanlar çoxdur.
Düzdür, pandemiya imkan versə, karantin rejimi yumuşalsa, biz tutaq ki, məzunlarımızla görüşlər nəzərdə tuturuq. Bildiyiniz kimi bizim 5 filialımız var. Bakıda orta məktəb direktorlarının, direktor müavinlərinin bəlkə 80%-dan çoxu məhz bu universitetin məzunlarıdır. Biz həm Bakıda belə görüşlər keçirmək istəyirik, həm də 5 filialımız var. O filiallardan istifadə edərək müxtəlif regionlarda Ağcabədi, Quba, Şəki və s. Şamaxı, Cəlilabad bu regionlarda məzunlarla müxtəlif maraqlı görüşlər keçirərdik. Digər regionda, Lənkəranda, Gəncədə, Sumqayıtdə, çünki həqiqətən bizim məzunlarla da ünsiyyətimiz var, onlar çox sevinirlər, çox gözləyirlər. Biz artıq başlamalıydıq karantindən əvvəl, təəssüf ki, karantin biraz planlarımızı pozdu. Bu nəzərdə tutulan tədbirlərin içində tələbələrimizlə də çox işlərimiz hazırlayırıq. Burada müxtəlif yarışlar da olacaq, müxtəlif intellektual yarışlar, idman yarışları, görüşlər, məzunlarla görüşlər və s. Maraqlı mövzudur. İnşallah siz də elə televiziya kanalınızda bu tədbirləri işıqlandırarsınız. Eldar müəllim, hazırki şəraitdə sonuncu kurs tələbələrinin praktikaları necə təşkil olunur? Onlayn praktikanın effektivliyi əmsal haqqında nə deyə bilərsiniz? Bəli, bizim hal-hazırda yalnız Pedagoji Universitetin Bakıda təhsil alan tələbələri yox. Bizim Dövlət Pedagoji Kolleci Universitetimizin nəzdində fəaliyyət göstərən kollecimizin tələbələri və filiallarımızın tələbələri olmaqla 4800-dən çox son kurs tələbəmiz, buna daxildir bizim magistraturan son kurs tələbələri və əlavə təhsil üzrə son kurs təhsil alanlar da 4800-dən çox tələbəmiz təcrübəyə gediblər. Bunların çox az hissəsi istehsalat təcrübəsi keçir, bəzi ixtisaslarda sosial iş, təhsildə sosial psixoloji xidmət. Qalan əksəriyyət, böyük əksəriyyət bakalavr tələbələrimiz pedagoji təcrübə edir, müəllimlik ixtisaslarında təhsil alırlar. Magistr tələbələrimiz də həm pedagoji, həm də elmi tədqiqat təcrübələrinə gedirlər. Mövcud şərtlər əsasən bilirsiniz ki, ali ümumiyyətli təhsil müəssisələrində təlim-tərbiyə prosesinin karantin rejimində təşkilə bağlı təlimat var və o təlimatda da istehsalat təcrübələrinin keçirilməsi ilə bağlı şərtlər müəyyənləşdirilib. Əgər bugün məktəblər normal fəaliyyət göstərib tələbələrimizi də qəbul edə bilmirlərsə, mövcud öz şagirdlərini yalnız həftənin müəyyən günləri qəbul edirlərsə, rastlaşın ki, çox çətindir ki, tələbələr də gedib orada təcrübə keçsinlər. Bu həm məktəbdə karantin qaydalarına çox ciddi təhdidlər yaradır, həm də bizim tələbələrimizin sağlamlığı üçün ciddi təhdiddir. Ona görə də biz bu məsələni geniş müzakirə etdik bizim təcrübə komissiyasında, tədris metodu şurada, onun tövsiyələrini hazırlayıb Təhsil Nazirliyinə müraciət etdik. Təhsil Nazirliyinin bu işə məsul nümayəndələri ilə onlayn formatda bir müzakirəmiz keçdi və bu yaxın günlərdə Elmi Şurada biz qərarlaşdırdıq və artıq proses də ona uyğun getmişdi. Biz mövcud karantin rejimi qaydalarını əldə rəhbər tutaraq təcrübə prosesində onlayn Microsoft Teams proqramı üzərində təşkil edəcəyik. Bütün proses ənənəvi məktəblərdə, yəni qiymətləndirmə, hesabatlıq, sınav dərsləri, müşahidə dərslərinin aparılması, bununla bağlı müvafiq sənədləşmə işləri hamısı ənənəvi üsullarla aparılacaq. Tələbələr öz deyək ki, sınav müşahidə qeydlərini hazırlayacaqlar, özlərinin apardığı tərbiyəvi söhbətləri, mətnini hazırlayacaqlar və ya məktəb üçün bir divar qəzeti hazırlayacaqsa onun nümunəsini hazırlayacaqlar. Yəni tələbələr Microsoft Teams proqramında məktəb edəcək qrup formatında görüşürlər və həmən Microsoft Teams isə qrupa əlavə olunur. Onları məktəbdə müşahidə edən təcrübə rəhbərləri, pedaqoqlar, psixoloqlar, metodist müəllimlər.
və onlar müntəzəm həftədə bir neçə dəfə görüşərək tələbələrə konkret hansı rayondadırlar, hansı yaşayış yerindədirlər, onlar xüsusi regionlarda olan tələbələrimiz məktəblə necə təmasa keçə bilərlər, məktəbdə hansı məlumatlar öyrənməlidirlər, virtual məktəbdə və ya teledərslərdə öz ixtisasına görə hansı dərsləri müşahidə eləməlidirlər, yəni bir tamaşaçı kimi, bir şagird kimi, necə ki, şagirdlər teledərslər vasitəsilə bəzi fənlərdə dərsləri dinləyirlər və ya virtual məktəb vasitəsilə, deyək ki, X ixtisasında, deyək ki, İbtidai məktəb müəllimliyi ixtisasında təhsil alan bir tələbəmiz, təcrübə edən tələbəmiz həmən dərsləri müşahidə eləyərək dərslərlə bağlı qeydlərini yazır və o müşahidələrini həmən Microsoft Teams-ə onunla birlikdə görüşən öz tələbə həmkarları ilə bölüşür, pedagoglarla, psixologlarla, metodistlərlə, hansı ki məktəbdə normal qaydada onlarla bir yerdə olan sualları cavablandırmalı idi. Bunu onlayn formada cavablandırır və biz planlaşdırırıq. Normalda 12 sınav dərs planlaşdırılırdı, hal-hazırda 6 sınav dərs hər bir tələbə keçməlidir. Kimə keçməlidir? Öz qrup yoldaşlarına, Microsoft Teams platformasında və onlara təhkim olunmuş pedagog, psixolog, metodist müəllimlərinə. Və həmən o sınav dərsləri ki, müəllimlərinə keçəcək tələbələr, həmən o sınav dərslərə verilən qiymətlər yenə də ənnəvi normal məktəbdə gedib, normal məktəb şagirdlərinə o sınav dərs keçəcəkləri qiymətləndirmə meyarı ilə olacaq və bu proses may ayının 25-nə qədər bu formada davam edəcək. Biz indi hal-hazırda deyə bilmərik ki, aprel ayı necə olacaq, Noruz bayramından sonra karantin rejimi nə qədər yumuşalacaq. Mən güman etmirəm ki, o yumuşalma o səviyyəyə gəlib çatsın ki, tələbələrimiz tam rahat məktəblərə yerləşsinlər və siniflərdə, dərslərdə, açıq dərslərini keçirsinlər. Amma regionlarda, Azərbaycanın ayrı-ayrı rayonlarında, harada ki, pandemik vəziyyət kifayət qədər ağır deyil, xəstələnmələrin sayı azdır və ya yoxdur, oradakı tələbələrimiz gedə bilirlər, məsəl üçün, X rayonunda doğulmuş, indi də valideynlərinə bir yerdə dərslərinə onlayn qoşulan və hal-hazırda pedagoji təcrübədə olan tələbəmiz özünün oxuduğu həmin məktəbə gedib bir neçə sınaq dərsini keçə bilərsə məktəbli uşaqlara və onun da video görüntüsünü bir yaxın tanıdığı bir insan vasitəsilə götürərsə, bunlar bizim üçün çox faydalılar və biz planlaşdırırıq ki, həmən o tip sınaq dərsləri tələblərimizin keçdiyi Azərbaycan müxtəlif rayonlarından, müxtəlif kəndlərindən, müxtəlif yerlərindən gələn belə sınaq dərslərinin görüntülərini məhz tələblərimizin özləri ilə paylaşaq və bu proses vasitəsilə biz təcrübəni keçirək və tamamlayaq. Sualınızın ikinci hissəsi o idi ki, bu nə qədər keyfiyyətlidir və bunun meyarlarını siz müəyyənləşdirirsinizmi? Ümumiyyətlə, bu sual çox səslənən sualdır və biz pedagoji universitetdə fəaliyyət göstərən, həm pedagoji fəaliyyətlə məşğul olan, həm idarəçilə məşğul olan insanların hamımızın yekdil bir fikri var ki, ənnəvi təhsilin yerini heç bir başqa bir təhsil forması ala bilməz. Ənnəvi təhsil çox vacibdir. Təmas, auditoriya, müəllimlə sinerji, qrup yoldaşları ilə təmas, sosiallaşmaq bu inkar edilməzdir və bu müzakirə mövzusu biz pedagoglar tərəfindən nəzərdə tutulmur və biz arzuluyuruq ki, tezliklə biz ənnəvi normal təhsilimizə qayıdaq və ümid edirəm ki, bu vaksinasiya proqramı və həyata keçirilən tədbirlər bizə növbə tədris ilində bu imkanı yaratacaq. Amma mövcud vəziyyət ki, bizim sağlamlığımız, razılaşın ki, yaşamaq hüququmuzu təhdid edən əsas məsələ bir nömrəli məsələdir. Biz sağlamlığımızın keşində durmalıyıq. Bizim bu dövrdə nə qədər həmkarımız bu xəstəliyə düşar olub, bizim deyək ki, həyatını itirən həmkarlarımız da var bu xəstəlikdən. Ona görə bu çox ciddi bir təhdiddir. Biz məcburiyyətdən və mövcud şəraitin diktə elədiyi amillərdən yola çıxaraq təhsilin davamlılığını təmin eləməli. Ona görə də məcbur Azərbaycan bütün ali məktəbləri kimi biz də təcrübəni onlayn edirik. Normalda, yəni adı üstündə bu təcrübə tələbələr getməlidir istehsalat sahələrinə, bizim timsalımıza deyək ki, məktəbə, mühəndislik oxuyan tələbə hansı zavoda, fabrikə və s. Amma biz bunları məlum səbəblərdən edə bilmiriksə, biz tələbələrimizə deyə bilmərik ki, gözləyin, normallaşma olsun, biz sizi təcrübəyə onu da göndərəcəyik, həyat durmur, davam edir və ona görə də bunun
qiymətləndirmək və müqayisə etmək məncə doğru deyil ənənəvi təhsillə. Amma inanın səmimiyyətimə ki, mövcud şərtlərdə karantin rejiminin qaydalarını pozmadan təlim-tərbiyə prosesini təhsil müəssisələrindəki təlimat qaydalarını pozmadan tələbələrimizin hər biri üçün əl çatan olan üsul budur. Qəbilər sütü ya da mənim regionda olan tələbələr məktəbə gedə bilirlərsə, bəs Bakı, Sumqayıt və ya Gəncə, Mingəçevir kimi böyük şəhərlər nə olacaq? Razılaşın ki, bu şəhərlərimizdə pandemik vəziyyət daha ağırdır və xəstələnənlərin sayı daha çoxdur, sıxlıq daha böyükdür. Metro, məsələn, Bakı şəhərində əsas tələbələrin istifadə elədiyi nəqliyyat vasitəsi işləmir, avtobuslarla, ictimai nəqliyyatda sıxlığın dərəcəsini görürük. Bütün bu amilləri ölkəmizin və cəmiyyətimizin çağırışlarını göz önündə tutaraq, biz tələbələrimizin yaşadığı yerlərdə qalıb bu formada təcrübə keçməsini arzuluyuruq. Amma onu da mən bildirmək istəyirəm ki, biz keçən tədris ilində, son semestrində tələbələrimizi təcrübəyə yönləndirmişdik və onlar o təcrübələrini bu formada cəmi 2 həftə məktəbdə ola bildilər və mart ayının 11-dən ki, məktəblər də bağlandı, tələbələrimizin də məktəbə getmə imkanları durdu və onlar onlayn formada bu təcrübələrini keçdilər və müəllimlər işə qəbul imtahanı bu yayda, keçən yayda olan imtahanlar bizə onu açıq aydın görsətmədi ki, tələbələrin məktəbdə təcrübə keçməməsi onlarda çox böyük bir boşluq yaradır. Hər birimiz, xüsusilə gənclər, tələbələr bu məsələdə daha çevikdilər. Bugün kifayət qədər virtual resurslar var ki, internet resurslar var ki, tələbələrimiz öz fənni üzrə dərsin, sinifin, qiymətləndirmənin və ya laboratoriya işlərinin aparılmasına bağlı çoxlu vəsaitlər var. Bu video vəsaitlər var, müxtəlif dillərdə, həmçinin Azərbaycan dilində dərslər var və qeyd etdiyim teledərslər və virtual məktəb layihə çərçivəsində yətirilən işlər var. Tələbələrimiz sinifdə, yazı lövhəsi önündə və ya ağlı lövhə önündə müəllimin göstərdiyi müəllim kimi performansı virtual olaraq müşahidə eləmək, oradan özü üçün bəzi şeyləri əxs eləmək imkanları var. Amma yenə də sözümün əvvəlinə qayıdıram ki, amma mən və həmkarlarım o iddiada deyilik ki, bu üsulla normal ənənəvi pedagoji təcrübəni tam onların orada əldə edəcəklərini onlara vermiş olur. Razılaşın ki, məktəbi görmək, məktəbdə direktorun, tədrislər üzrə direktor müavininin, tərbiyəçi müəllimlərin, fən kabinetlərinin əyanı görmək, toxunmaq, sinifdə şagirdlərin, xüsusilə ibtidai təhsildə, misal üçün, daha körpə yaşlı, daha erkən yaşlı şagirdləri görmək, onlara toxunmaq insanda tamam başqa bir hisslər yaradır. Mən xatırıram, biz hər il təcrübə konferanslar edirdik, Fikrət müəllim bizim akt zalını bir xatırladı ki, akt zalı tələbələr üçün darıxıb. Biz orada 200 gün dalbada 500-600 tələbələrlə görüşüb, onları məktəblərə təcrübə göndərirdik və may ayında tələbələrimiz təcrübədən qayıdırdı və onlar o ikinci mərtəbədə filologiya fakültəsinin koridorunda öz təcrübə stendlərini, bölmələrini, masalarını nümayiş etdirirlərdi. Və biz orada, mən çoxlu sayda tələbələr xatırlayıram ki, onlar müəllimlik peşəsinin nə qədər müqəddəs, nə qədər vacib olduğunu onlar orta məktəb sinifində keçdikləri 12 sınav dərsi vaxtı hiss edirlərdi. Onların bir çoxu gözü dolaraq deyirdi ki, uşaqlar bizə müəllimə deyə, müəllim deyə müraciət edirdi və bu bizdə fərqli bir duyğular yaradırdı. Mən təəssüf hissi ilə bildirmək istəyirəm ki, bax, bu pandemiya və xüsusi karantin rejimi bizi bu imkanlardan məhrum edir. Amma o tərəfdən isə bizim üzərimizə vəzifə qoyur. Biz maska taxmalıyıq, məsafəni gözləməliyik, şəxsi gigiyenamıza rəayət eləməliyik. Biz bunu hansısa şayələrə, hansısa, necə deyim sizə, məsuliyyətsiz bəyanatlara yox, həkimlərin, operativ qərargahın, təbibin tövsiyələrinə qulaq asmalıyıq. Hökmən bütün tələbələr, artıq biz elmi şurada bunu qərar verdiyik və bütün müəllimlər vaksinasiya proqramına uyğun proses getməlidir. Artıq Fikrət müəllim birinci vaksinini qəbul edib, bu yaxında ikincisini qəbul edəcək. Yaşa görə hələ ki, mənim
o lüksüm hələ ki mənə aid gəlib çıxmayıb. 50 yaş üzəri səbəbi ya 55 yaş üzəri hələ ki vaksinasiya prosesi gedir. Biz bütün hamımız prosesi iştirak edəcəyik. Mən bu fürsətdən istifadə edib tələbələrimizə də üzümü tutaraq, əgər onlar da həqiqətən istəyirlər tezliklə universitetə qayıtsınlar, əgər onlar istəyirlərsə ki universitetlərində normal həyat, normal dövrdə kimi şən, xoşbəxt tələbəlik illərini öz müəllimləri ilə ali məktəb binalar arasında yaşasınlar və müəllimlərindən canlı dərslər dinləsinlər. Bu dediyim tələbləri, yəni bu tələblər dövlətimiz, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən və həkimlər tərəfindən müəyyənləşib gözləsinlər. Gözləsinlər ki, biz bu mənfur düşmənin birinə qalib gəldik, onu bilirdik, tanıyırdıq və artıq bir əsrdən çoxdur ki, bizimlə düşmənçilik eləyir. Amma bu görünməz düşmənə hələ qalib gəlməmişik və son günlərin göstəriciləri də göstərir ki, artım var. Ona görə də nə etməliyik? Hər birimiz burada daha həssas, daha diqqətli davranmalıyıq ki, normal dövrə qayıdaq və tələbələrimiz əvvəlki dövrdə kimi məktəblərə getsinlər və o xüsusilə razılaşaq ki, Bakı məktəbləri daha çox təcrübəyə malikdirlər, onlar daha yaxşı bir çox hallarda standartlara, təcrübəli pedagoglara malikdirlər və o təcrübələri əldə etmək imkanları olsun. Fikrət müəllim, bu pandemiya şəraitində tələbə məmnuniyyəti və operativ əlaqəni qurmaq üçün hansı mexanizmlərdən istifadə edir? Suallarınız bir-birindən maraqlıdır. Çox sağ olun. Deməli, pandemiya dövründə bayaq bir suala cavab verəndə dedim ki, biz son aylar müxtəlif sosial şəbəkələrdən Facebook, Instagram, Telegram, Twitter açılmışdı, fəaliyyətdədir. Bizdə Teams platforması, Zoom platformasından istifadə edirik və bu mexanizmlərlə əslində əvvəl olan işlər də var. Saytımızda birbaşa istədiyiniz vəzifəli şəxslərin elektron poçtu var, telefonlar var və hər bir tələbə həmişə istədiyiniz şəxsin yanından gələ bilərdi, müraciət edə bilərdi, rektorun, prorektorların, dekanların və s. Biz bu pandemiya şəraitində tələbələrə imkanlarını daha da genişləndirdik və bunu əslində müxtəlif faktlarla göstərmək olar. Əvvəllər Azərbaycan Universitetləri adında sayt var. Bir çox ali məktəblərinin tələbələri suallarla ora müraciət edirdi, şikayətlərlə, təkliflərlə. Son aylar bizim universitetdən ora müraciət edən yoxdur. Niyə? Çünki birbaşa universitetin bu adını sadaladığım vasitələrə müraciət edərək istədiyi suala cavab ala bilirlər. Və sözsüz ki, bu işdə rəhbərlikdən tutmuş müəyyən işçilər, əməkdaşlar fəal bu suallara cavab verir. Bu da ünsiyyətin ən yaxşı yoludur. Bir misal gətirim. Biz Eldar müəllimlə elə ikimiz birinci kurslar üçün onlayn görüşlər təşkil elədik sessiyadan əvvəl. Çünki yuxarı kursların tələblərinin artıq imtihan vermək təcrübəsi var idi. Ancaq birinci kursa gələnlərin sualları çox idi və 3 gün ərzində 1300-ə yaxın birinci kurs tələbələri onlayn görüşlərdə iştirak elədi və hər bir suallarına cavab aldılar. Bu da onu sübut edir ki, əslində universitetdə bu iş qurulub, uğurludur və indi burada bir də tələbələrə müraciət edirəm ki, bu kanallardan istifadə eləsinlər, bu vəsaitlərdən istifadə eləsinlər və hər bir suallarından müraciət edib o suallarına cavab ala bilərlər. Biz müəyyən tədbirləri də
çox müxtəlif tədbirlər, bu daha çox ölkədə baş verən hadisələrlə bağlı, əlamətlər günlərlə bağlı, tutaq ki, son günlərin hadisələri, bu Xocalı soyqırımı idi. Bu tipli tədbirləri də onlayn şəraitdə keçirirdik, yad edirdik, danışırdıq, müzakirələr aparırdıq və bu tam pandemiya dövründə fəaliyyət dayanmırdı, indi də davam edir. Eldar müəllim, sonda hazırda növbəti tədris ili üçün qeydiyyatı davam edən magistratura səviyyəsində APU və APUŞ-un George Washington Universitetinin birgə ikili diplomu haqqında məlumat verə bilərsinizmi? Tələbələrimiz bu proqrama necə qoşula bilər və üstünlükləri nələrdir? Demək ki, bugün Pedagoji Universitet 100 illiyini qeyd edilən Pedagoji Universitet ilk ikili diplom proqramını George Washington Universitetlə keçən il, təxminən bir il bundan əvvəl, yanvar ayının 31-i 2020-ci ildə imzaladı və artıq birinci kurs bizim magistrarımız təhsildə, təhsil menecmenti ixtisası üzrə 25 tələbəmiz təhsilə başlayıblar, birinci semestrini başa vurdular, indi ikinci semestr davam edir üç fənn üzrə və Amerikalı müəllimlər, Amerikalı George Washington Universitetinin professorları onlayn qoşulur, məlum yenə də pandemiyadan dolayı. Amma ümid edirik ki, tezliklə bu normallaşma və vaksinasiya prosesi tamamlandıqdan sonra növbəti tədris ilindən artıq Amerikalı bir professorları Pedagoji Universitetdə görəcəyik və onlar öz tələbələri ilə əyani görüşmə imkanı olacaq. Bu proqram hər bir Azərbaycan vətəndaşına açıq olan bir imkandır. Amma təbii ki, əgər söhbət təhsil menecmentindən gedirsə və bu ixtisas üzrə oxumaq təhsil ixtisasları üzrə, müəllimlik ixtisasları üzrə təhsil almış insanları ən çox maraqlandıran bir proqram olacağını düşünürəm və Pedagoji Universitetin bakalavr məzunlarının hər birinin Dövlət İmtihan Mərkəzinin keçirdiyi magistratura imtihanlarında iştirak edərək öz orada əldə etdikləri nəticə əsasında bu proqrama müraciət eləmək imkanı olacaq. Bəzi magistratura hazırlaşan son kurs tələbələri və hal-hazırda deyək ki, bakalavrı bitirmiş, orta məktəbdə işləyən bizim gənc müəllimlərimizin içərisində bu marağa çox böyük marağın, bu istiqamətdə bu proqrama çox böyük marağın olduğunu düşünərək və bəzi deyək ki, şərtlərini, bu proqramda iştirakçı şərtlərini bildirmək istəyirəm. Birincisi, proqram pulsuzdur, yəni tələbələr üçün bu dövlət vəsaiti hesabına Azərbaycanda ali təhsilin beynəlxalq rəqabət qabiliyyətliyini artırmaqla bağlı dövlət proqramı ki, Prezidentimiz tərəfindən təsdiq olunub, o proqram çərçivində yaradılmış ölkəmiz, bizim vətəndaşları üçün yaradılmış gözəl bir fürsətdir. Yəni, Azərbaycan gənci Amerikaya gedib, George Washington Universitetinə daxil olub, hər semestr 10 minlərlə ABŞ dolları ödəyib təhsil almasına ehtiyacı yoxdur. Onlar burada, öz evlərində, öz ölkələrində bu təhsili ala bilərlər və bu proqramın məzun olub həm Dövlət Pedagoji Universitetinin menecmenti təhsil sahəsində, həm də Amerikanın 200 yaşlı, 200 illiyini qeyd edən Amerikan George Washington Universitetinin müvafiq magistr dərəcəsini diplomla almış olacaqlar. Şərtlər, təbii ki, əsas şərtlərdən biri ingilis dili yüksək səviyyədə olmalıdır. Bu IELTS 6.5 tələb olunur. Ola bilər ki, kiminsə IELTS sertifikatı yoxdur. Amma bu yaxın vaxtlarda alacaqsa, onlar da müraciət eləyə bilir bu proqrama. Biz proqramın elanını və proqrama iştirak eləmək istəyən bilirsiniz ki, magistratur imtihanları artıq verilib və tələbələr bu yaxınlarda artıq ixtisas seçmə haqqında düşünməyə başlayacaqlar. Hər bir tələbə hələ normal Azərbaycan universitetlərinə ixtisas seçimi etmədən öncə məhz Pedagoji Universitetin George Washington proqramı üzrə müraciət eləmək imkanlarına malikdirlər və ora bu ildə 25 nəfər seçiləcək. Müraciətlər içərisindən ən layiqli olan göstəricilərinə görə, qiymətlərinə görə, yəni bakalavr ballarına görə, din ballarına görə, iş təcrübəsinə görə, dil bilmə səviyyəsi bu Duolingo üzərinə ayrıca bir göstəridir, TOEFL göstərisi tam fərqlidir, orada elanda bunlar qeyd olunub və IELTS göstərisi də 6.5-dir. Bu nəticələri əsasında 75 M potensial namizə George Washington Universitetinin Admission Office dediyimiz qəbul ofis tərəfindən
sənəd qəbulunda qeydiyyatdan keçiriləcək və bu 75 nəfər daha real namizədlərlə Vaşinqton Universitetinin qəbul ofisinin əməkdaşları onlayn intervyu olacaq və bu onlayn intervyu nəticəsində 25 nəfər ən layiqli namizədlər bu proqrama qəbul olunacaqlar. Həmən 25 nəfər bu proqrama qəbul olduğu üçün artıq normal Azərbaycanda magistratura qəbulda tərcih etməyəcəklər. Rektorumuzun məktubu ilə bu 25 nəfərin adı Dövlət İmtihan Mərkəzinə təqdim olunduğu üçün. Digər 20-50 nəfər, hansı ki bu intervyu mərhələsində ələnəcək, o şəxslər magistraturadan kənarda qalmırlar. Onlar yenə də normal magistratura proqramlarına, Pedagoji Universitetin və ya digər ali məktəblərin magistratura proqramlarına ənənəvi qaydada ixtisas seçimlərini eləyib, onlayn müraciət eləyib, həm Pedagoji Universitet, həm də digər ali məktəblərinə, hətta başqa ölkələrin magistratura proqramlarına da müraciət eləmək imkanını, zamanını itirməyəcəklər. O imkan onlarda olacaq. Bax, bunu xüsusilə qeyd eləmək istəyirəm. Mən üzümü tuturam bizim bu verilişi izləyən tələbələrə və ya təhsil işçilərinə. Bu proqram dövlətimizin bizim gənclərimiz üçün yaratdığı çox gözəl bir fürsətdir. Yəni, bu proqramı bitirən şəxslər bir neçə illərdən sonra Azərbaycanda təhsil sahəsində, təhsil idarəçiliyi sahəsində söz sahibi olan şəxslər olacaqlar. Mən çox arzu edərdim ki, bu prosesdə təhsil ictimaiyyəti çox fəal olsun, xüsusilə Pedagoji Universitetin tələbələri çox fəal olsun. Hal-hazırda ikinci kursda oxuyan, bəlkə üçüncü kursda oxuyan, birinci kursda oxuyan tələbələr indidən artıq öz planlarını müəyyən eləyə bilərlər, özləri üçün hədəflər müəyyənləşdirə bilərlər. Fərqi yoxdur hansı ixtisas oxuyur. O məktəbə qədər təhsildə oxuyur, təhsildə sosial psixoloji xidmətdə oxuyur, ibtidai təhsil fakültəsindədir və yoxsa hansısa fənn müəllimliyində oxuyur. İstənilən müəllimlik ixtisasında oxuyan bir tələbəmiz bu proqramı ideal ola bilər və bunun üçün öz üzərində çalışması və yaxşı nəticələrə bakalavr proqramını başa vurması və yaxşı ingiliscə hazırlığına malik olması şərtdir. Bu şərtləri ödəyən hər bir gəncimiz və bizim mövcud tələbəmiz yaxın 5 il ərzində bu proqram artıq 5 illik müqaviləmiz var. Biz bilirik ki, 5 il bu proqrama qəbulu həyata keçiriləcək. Növbəti illərdə qəbulun sayı 25 yox, daha çox olacaq. Və mən inanıram ki, biz bu proqramı uğurla 5 il ərzində icra eləyəcəyik ki, 5 ildən sonra proqram yenidən uzansın növbəti 5 il müddətinə ki, daha çox gənc bundan faydalansın. Alimlərlə söhbətə ədəblə başlayıb nəsihət almaqla bitirərlər. Son olaraq tələbələrimizə bu yeni vəziyyətdə uğurlu nəticələr əldə eləmələri üçün hansı tövsiyələriniz var? Çox maraqlı sualdır. Bilirsiniz, mən gənclərə həmişə dediyim sözlər odur ki, insan gərək qarşısına yaxşı hədəflər qoysun, o hədəfləri dərk eləsin və çalışsın. Əgər insan çalışırsa, o hədəflərə çatacaq, nail olacaq, müvəffəqiyyət əldə edəcək, cəmiyyət onun o çalışmağını dəyərləndirəcək. Çalışmaq lazımdır. Müəllim peşəsi son illər dövlət tərəfindən, cəmiyyət tərəfindən münasibət xeyraq dəyişibdir. Və hamı bilir ki, müəllimin əziyyəti nədir? Və zəhməti şərəflidir. Bizim Pedagoji Universitetinin tələbələri tələbə dövründə gərək çalışsınlar ki, peşəyə yaxşı yerlənsinlər və vətəni sevsinlər. Seçdiyi işi sevsinlər. Sevgiyindən yanaşmaq lazımdır, çalışmaq lazımdır. Bu halda hər bir tələbə, hər bir gənc həyatda hər şeyə nail ola bilər. Bəzi tələbələr, Fikrət müəllim, bir mələk əsas məsələlər toxundu. Mən əlavə olaraq da onu deyə bilərəm ki, bəzi tələbələr bəlkə düşünə bilər ki, biz çox şanssızıq. Nədən gəldi? Məhz bizim tələbəliyi dövrümüzə bu pandemiya oldu. Yəni, Azərbaycanda və dünyada bu tip pandemiya bu maşdabda heç vaxt olmayıb, düzdür.
tarixi müəyyən dövrlərində pandemiya olub, amma kommunikasiya bu qədər inkişaf eləmədiyi üçün müəyyən bir kitədə, müəyyən bir şəhərlərdə, ölkələrdə pandemiya öz təsirini göstərib. Amma məncə tələbələr başqa mənada, başqa tərəfdən baxsalar, özlərini çox şanslı hesab edə bilərlər. Bugün pandemiya hər birimizə durmaq, dayanmaq, düşünmək və özümüzün inkişafımızla bağlı, özümüzün şəxsi inkişafımızla bağlı, professional inkişafımızla bağlı mükəmməl vaxt verir. Hansı ki, biz hər zaman vaxtın azlığından şikayətlənirdik və ki, düşünsək ki, 100 il əvvəl, 50 il əvvəl bir təhsil alan gəncin yaşadığı yerdə və ya bir kənddə, ucqar kənddə və ya bir rayonda hansı imkanları var, bugünkü gəncin hansı imkanları var. Məncə, bugünkü gənclərimiz mobil telefondan çox ağırlı istifadə eləməlidir. Mobil telefon yalnız hansısa proqramlardan, hansısa kommunikasiya vasitələrinə istifadə üçün deyil. Mobil telefonlarda çox gözəl, məsələn, bayaq biraz öncə sizə ingilis dilinin inkişafından danışdım. Ola bilər ki, hansısa tələbə üçünsə ki, mən rayondayam, burada hazır kursları yoxdur, yaxşı müəllim yoxdur. Amma o Duolingo proqramını indirərək özü, öz-özünü rahatlıqla hazırlaya bilər və bunun üçün heç bir əlavə ödənişi yoxdur. Və yaxud da çoxlu elektron kitablar var. Rahatlıqla, bəzən oxuyanda yorulursa və işıq sönərsə, ola bilər hansısa rayonda qış aylardır, qarlı çoxluğun olur. Amma siz dinləyə bilərsiniz. Telefon vasitəsilə hansısa kitabların elektron versiyasını dinləyə bilərsiniz. Mənim tələbələrinizə tövsiyəm yalnızlığından bağlıdır. Onlar mövcud resurslardan maksimum səmərəli istifadə etsinlər, daha çox mütaliə etsinlər və o Fikrət müəllim dediyi o professional inkişafları üçün çox saylı indi onlayn kurslar, seminarlar, forumlar olur, sosial media əgər baxsaq, hər gün mən şəxsən qarşıma öz iştirak eləmək və dinləmək istədiyim çox maraqlı forumlar olur. Bu bəziləri ölkəmizdə olur, bəziləri xarici ölkələrdə olur və hər bir adam o forumlara bir çoxu ictimai forumlardır, ödənişsizdir, qoşulub dinləmək imkanları ola bilər. Hələ mən YouTube-da olan bir çox məhz təhsillə bağlı, təhsilin əhəmiyyəti ilə bağlı və ixtisasınızla bağlı, konkret bir ixtisas oxuyan tələbənin öz ixtisasına bağlı olan videoları demirəm. Bax, o videolar hansılar ki, sırf professional təhsilin ayrı-ayrı problemlərinə həsr olunub, tədrisin ayrı-ayrı problemlərinə həsr olunub. Tələblərimiz bax, bu imkanlardan maksimum istifadə eləsinlər və onları heç bir hal, heç bir hadisə, heç bir şərait, şərt təhsildən uzaqlaşmağına və ya təhsillərini daha da arzu etdikləri şəkildə, daha yaxşı formada tamamlamalarına mane olmamalıdır. Dərslərin onlayn olması, təcrübənin onlayn olması, dərslərin Microsoft Teams üzərindən getməsi, yaşadığı bölgədə internetin yaxşı olmaması, bunların hamısı mənim fikrimcə, yəni bunu tədrişlər üzrə, pedagoji üniversitə tədrişlər üzrə prorektor kimi yox, sadəcə bir Eldar müəllim kimi demək istəyirəm ki, məncə bunlar hamısı öyrənmək istəyən insan üçün sadəcə bəhanədir. Bunlar belə olmasa, onun öyrənməyi üçün gedib, məsəl üçün, oxuduğu məktəbin kitabxanasına gedə bilər, kitabxana müdürəsindən xahiş etsə ki, mən bir 5 dəqiqə vaxt verin və oxumadığı orada nə qədər bədii ədəbiyyat var. Yəni, hər halda biz heç birimiz iddia edə bilmərik ki, bütün bədii ədəbiyyatı, dünya ədəbiyyatını və ya Azərbaycan ədəbiyyatını oxumuşuq. Oxumadığımız çoxlu ədəbiyyat var, oxumadığımız çoxlu əsərlər var. O boş vaxtımızı məhz bu tip mütaliələrlə keçirsək, normal həyata qayıdanda bizim üçün çox gözəl bir bu bağac olacaq. Və biz bu orada əldə etdiyimiz, o əsər, oxuduğumuz əsərlərdə əldə etdiyimiz, müşahidə etdiyimiz, öyrəndiyimiz həyat hadisələri, həyat təcrübələri gələcək həyatımıza işıq salacaq. Ona görə də mən tələbələrimizə tövsiyəm mütaliəni artırmalardır. Dostlar, xatırladaq ki, ilk buraxılışımızda APU-nun sosial və humanitar məsələləri üzrə prorektoru professor Fikrət Rızayev və tədris işləri üzrə prorektoru dosent Eldar Aslanovla həmsöhbət olduq. İlk verilişimizin sonuna gəldik. Saatınızı təhsildə saxlayın. Görüşənədək.